Bakı-Qazax yolunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Baş Dövlət Yol Polisi İdarəsinin İctimai Qurumlarla Əlaqə Şöbəsinin rəisi Polis Polkovnik Leytinantı Namidan Piriyev bildirib ki, hadisə yolun 60-cı kilometrində qeydə alınıb. Stat. Belə ki, müğənni Aslan Hüseynova məxsus BMW markalı avtomobil qəzaya düşüb. Nəticədə avtomobilin sürücüsü Aslan Hüseynov vəfat edib. Statın sonu. Qeyd edək ki, Hüseynovun anası ötən ay vəfat edib. Həmin vaxt müğənni Moskvada olub. Hüseynov Bakıya anasının yasında iştirak etmək üçün gəlmişdi.